Battlefield'in hikaye modunun ikinci bölümünden herkese salamlar. Kaldığımız yerden isti devam edirik. Axırıncı səfər bax buralarda kalmıştık. Bizi göndərirlər kəşfiyyat məqsədli qabağa. İndi biz də geri qorxuram. Əzizim qorxuram onu deyim. Bu arada videonu bəyənib kanala abunə olmağı da unutmayasınız. Ana olub mindim belimə. Bir dənə də əlimə veriblər tapanca. Bir dəqiqə mən sənə gözlülük edirəm. Sən nəyə gəlirsən arxamca? Gör mənim qabağımdan çıxsa mən nə edəcəm ona? Mən çox maraqlıdır. Bu səsə küyə sən canı eşitməzlərmi səni? Səs gəlir. Ön keşfə çıx. Kampı gözətləri önəmli təhdid oluşturan düşmanları tespit edib çatışma başladığında resi çalışır durumda tutmaq. Ay Allah, mən neyniyəcəm burada? İlahi. Səslər gəlir. Qardaşım səs. Kəşf açmışıq, mən bir dənə atəş eləmərəm. Qıyla təsbit edirəm. Bir dəqiqə. İndi o bir tərəfdən gedəcəm. Yaxşı, sən nə hər deyirsən, sən otur tankın başında. Yenə net vaxt get. O ne edir? Məzələnir. O niyə elə saralıb? Vay, belə meşəliklər bir dənə ləzzət edir. Bunu ultraya çəksəm qrafik alınma olar, çox maraqlıdır. Görüm kasıb eləmir ki. O ultra. Sistemi zorlamaq budur. Yox, kasmır. Gör, birazdan baxacağım. Sistem çox qıssa kompüter. Səs çıxartma, səs çıxartma. Qardaşım, ultra ayarlardayıq hal-hazırda. Rahat 60 FPS üstlüyük. Daha ne? FPS vaxtı deyil. Tapdım qardaşım. Güvənli nə verməyi? Bu deyir get qabağı, sən canı, mən nətər gedim burdan? Bu deyir get qabağa, Allah haqqı, mənim başımı yer bu. Vura da bilmərəm, vursam tökülüşəcəklər üstümə axı. Ya Allah. Götür bunu. M18. Sənə tema. Biri hazır. Qardaşım. Əzizim. Qoya bunu.
Allah. Bu gördü. Bu gördü onu. Mən də deyirəm elə bilən məni gördülər. GVR 98. Ay, online modda istifadə edən biri. Sonsa burada istifadə edir. Ay yoban. Mənim sazdır. Gəldi. Gəldi. Topçu. Bəlkə topu məhv eləməliyik. Onlar ölüləri görsələr işimiz bitdi. Ay, çıx bundan. Sən öl gəlir, hiss elədi. Hiss elədi qardaş sana. Qardaş sana hiss eləyib. Of! Zibiri çıxdı. Zibiri çıxdı. Qardaşım gəlin. Ay Allah, mən niyə düşdüm bura? O kim idi? Mən makarımı ver. Mən makarımı ver, mən ölüm. Makarımı ver. Gözlə. Təmir elədim. Tema. Bayaqdan. O, buna bax, nətər də kamuflaj vurublar. Neyini mi ya? Axmaq. Elə bir topu yeməliyəm. Udmalıyam. Mən neyini? Edward. Ay, loh Edward. Keç qabağa. Bax. Yo, sistem çox qızmır. Yaxşı. Spotlamağa çalışacağım. Aha. Silah sandığı. Nədir o? Heç nə. Bildim neyini eləm. Başa daş tullan da day. Yenə. Yenə səslər eşidirəm. Qardaşım, bunlar neçə nəfərdir əzizim? Əslində kəşfiyyat sevirəm belə oyunlarda. O belə səssiz irəliləməyə çox ləzzət eləyir. Yəni bilən bilir də digər oyunlardan. Ay, mən özümü nəzibillərə salıram. İncə nəsə çıxdı burada. Ay, oradadır yə. Bəlkə dalaq bunlara. Allah nə verdi dalaq bəlkə. Bomba, bomba. O tərəflərdən də səslər gəlir, söhbət olub. Qardaşım, o tərəfdən çox güclü səslər gəlir. Yəni, mən burdan atışsam var, ha. Qaçırmışam üstlərinə, sən öl.
Allah nə verdi dalacağım. Tanka kömək. Onlara bizimkilərə kömək. Topa keçdilər. Qardaşım topa keçib onlar. Topu götürüblər. Top. Getdim sən öl. Belə dal getsin. Hop. Sen top görür bizi. Gel gel gelin. Şivayn mivayn bilmirəm mən. Sənin kodum oturtacağım seni. Bizim tanka baxı. Vurdu mən şükür elədi ara yerdən. Kodum mu bir dəqiqə oturtacağım hamımıza. Lənətlər. Kim vurur bunu? Topu bu tutmuş Sən mən buraları deyirəm də təmizləyə bilməzdim qardaşım. Silah istasyonunda savaş meydanının ən güclü silahları bulunur. Qəşəng. Onda bunu götür. Bu nədir? Vay, bu nədir? Mən ölüm. Nədir? Gəl lan bir dəqiqə. Loot edirəm. Gəldim sənə. Məzə nə? Məzə nə? Qəşək. Dayı eləməlisiniz də bu. O da topdu oradakı arxasında. Bir bok görmək bu. Önə gir. Arayı fazla açmadan. Yəni baxıram ki, mina filan varsa. Ki, mina olsa biz düşəcəyik də birinci. Bəlkə tank minasından fərqli şeylərdi insan minası, nə bilim. Bu nədir bu? Ağırdı, ağır silah. Gördüm. İstəyirəm səssiz həll eləyəm. Orada ağır silah var. Ağır silahlı olan əsgər. Nədi? Getdik. Topu götürmə. Topu götürmə. Mən bunları spotlayıram, onsuz bizim tank sürür gəlir, eləmi? Vay, bu nədirsə TMO bir silahdır. Ancaq çox təpir.
Oba, nətər qoydu. Sisli hava özünə. Bir dənə xoşuma yer bu sisli havalar. Aç, aç. Təmir aləti az qalıb. Yoxsa həmişəlik var bizdə. Həmişəlik var. O nədir? Hər dəfə oradan təmir çıxır. Əvvəlki yerə gəldik biz. Tankımız xəsarət almayıb. Alıb et çox az. Haradasan? Bitirdik tankı əzizim. Aa, bu hara gedib? Çıx. Sür. Çıx da tay. Mən neyim? Granata. Tank arxası gedirəm sənə. Bu nədir belə? Vay, yaxşı qutardıq səni. Avtomatik. Pompalı. Elə bir dənə pompalı. Bir dənə pompalı daş görmək. Səni. O birisi xoşuma gəlmədi. Çıxırıq. Ha, tay topçular saf dişi bırakandan sonra geriye ne kalır ki? Spotlamaya çalış. Orada sniper var yoksa? Bir dakika. Kardeşim. Sniper'i hardan tapa bilirim? Sniper tüfəngini hardan tapa bilərəm? Kaş bir dənə sniper tüfəngi tapardım. Görürük. Tank savar bomba vasitələri direkt təmas anında patlar vasitələrə, texnikalara. Buradan bir dənə sniper tüfəngi ver bizə. Nə olar? Ay yox. Bunu götür. Xəstədir. Biz təmirçiyik burada həm də. Yox, bu yaxşıdır. Subuq bomba istəmirəm. Yoxdur, yoxdur. Qardaş, sniper tüfəngi tapa bilmirəm. Deyir qardaş, getsən. Qırış. Vay, bu nə görsənlikdir, mən ölüm, bu nə qrafikadır. Orada bir dənə tank. Hii. Tank görürəm, əzizim. Burada silah sursat deposu var. Sakin ol dostum, özür dilerim. Taktuk səsləri çıxır bunu. Nə yaxşı səslər gəlir sənə. Bunu görsənlər söhbət öldü deyə görür. Ona bax. Gördü ölünü.
Getdin sən. Nə var burada? Topdum. Deyir işimizi bitirirlər. Sən öyle bitirəcəklə. Tankımızın işi gedəcək. Mən niyə vurursan sən? Oo! Tank savar. Tank savar. Hafif tank deyə ona bax dayanmır ha. Ay yoxa bunu çevirmək olmur. Bunu 3 kinə çevirmək kimi. Sonra bayaqçını yenə götür. Bayaqçından götür. Tank savar. Tank savar. Oy Allah geldi. Bunu doldur, doldur. Onu da uzanmadan atmırsan, ha, onu deyim. Getdi. Qolsuzluğun bu qədəri. Cəfana yoxdur. Bizim tank həll eləyər. Ayda, vur da onu. Vur da qardaşım bunu. Sonra. Neyini mi mən? Təmirə gəlinəm. Sana təmirə gəldim, əzizim. Getdik. Təmir temada. Tank savar. Aa, o sniper tüfəngi deyilim şey. Sniper tüfəngi deyilmiş ha. Onu ben bayaq doldurmamışdım. Beşe, tank savar ləzzət edir. Marş, marş. Məzələn, gedirik mi? Amma cəfanə filan yoxdur, onu deyim. Vay, bu nə idi, bu nə jestlər idi, bu nə divjlər idi, qardaş. Vay, öldük dirildi, ə. Meşə xoşuma gəldi, amma belə ateş rəngi yerlər o qədər də xoşa gələndir. Yəni, mənim üçün 5-də 2 məsələ zət edir. Çox işıqlı, işıqlı, qumlu, torpaqlı, palçıqlı. Bu
Ujinər. Bu yay aralandı. Yox. Qardaşım, söhbət burada bağlanmışdır. Nə bes, bes nə? Deyə tutub bes tankı demir bu. Tankın nə ilə lazımdır parça? Oy. Getdi qardaşım, yenə tank səyahətimiz başlayır. Uzaq-uzaq. Ha, yoxsa yox. Kəşfiyyat. Düşdüksə belə. That tank is going nowhere and he'll be dead by morning. We're fucked. What's it? You're just gonna abandon the mission, are you? Don't you get it? Finch, Pritchard, all of us. We've been fucked all along. That's what you want, McManus. Then just go. Don't you ever talk to me like that. I've ran more fucking missions than you have had hot dinner, son. McManus, just fucking go. So much for we're all in this together. All right, find the parts, get the tank running. Don't die. Ara getdi o birisi. Bu nədir? Mən götürmüşəm. Başıma daş. Bu nədir? Vay, yekə böyük əraziyə gəldik. Mən bunun ayarlarını biraz qısacam. Qəşə oynamaq istəyirəmsə. Bunları bəzi şeyləri saxlayacam. Çallıq filan. Ya da biraz da azaldım. Çünkü çok büyük değil bura. Bayağı yer o kadar da büyük değil idi. Ha yok. Yüksek. Ultradan, ultradan, ultradan. So. Söhbət budur. İndi daha yaxşıdır. Hə. Mənə sniper tüfəngi lazımdır. Cəhd. M9 susturucu, qardaşım susturucu. Susturucu silahları ateş etmək üçün daha diqqət. Qəşək. Bəlkə buradan gözətliyə, gözətliyə həll edəcəyik. Gözətləmə qalasdır. Sən yerimiz burada əzizim, buradan gözətliyə, gözətliyə. Baxıram ki, qardaş, başqa yerdə düşmən yoxdur. Yoxdur, yox. Bunun atışı necədir? Oy! Ay, hardan gördü bunlar? Ay, buna! Baxır, tapa bilmir. Ay, tapdı. Ay, bunu mən nətər görməmişəm, hə? Mən bunu nətər görməmişəm. Ah! Shift-i bas saxlamışam. Deyirəm də, mən bilirdim burada iki nəfər ola bilməz. Mən yaxşı bilirdim onu. Düşdük, düşdük. Belə düşməməli idi. Mən bu düşməkdən söz eləmirdim. Bu, gizlənmək yeri. Sarı. Gizlənmək yeridir. Elə bizim tuvaletdir ora. Kürək dağınıqlı bir tahkim edvatıdır. Müharibə üçün kənar sürət edilmiş kürək.
düşmanı nə də öldürmək üçün, nə düşmən nə, başqa nə sıxallamaq üçün, düşmən sıxallayasan lap atı mənim. Burada heç nə yoxdur. Özdə biz siz nədir? Süb vaxtı fason bir şeydir. Dan yeri. Elə bir şeydir bax. Susturuculu. Gedər. Susturuculu da gedər. Gevir. 98. Yox. Susturuculu olsa gevir alardım. Bu nədir? Buji. Buy. Motor bulundu. Ah, buji. Nice one. One down, free to go. Biri getdi, su qaldı. Başarım kazanıldı. Steam-də. Oy, su qalıb elə. Sən 3 dənə şey söz söhbət tapmalıyıq. 3 dənə söz söhbət. Buralar gizlənməyə yerdir, yaxşı onu bildik bax. Oy. Sən o kəşfiyyat xarakterli oyun çox xoşuma gəldi. Spotla da əzdim bunu. Deməli bir bu dəyirman, bir də bu dəyirman. Birinci buradan gedək. Dəyirman olan yerlər deməli şey bizim parçaları tapa biləcəyimiz yer və buradan səssizcə həll edəcəyik söhbəti dəyirmanlardan. Qəşə söhbətdir bax. Dürbün var ki, deyir. Bayaqçı kimi, bayaqçı kimi. Zibilə düşmək istəmirəm. Bax, mən bilirəm ki, bu ikisindən birini vursam, özdə burada ikisi yan-yanadır, ha. Orası oranın söhbətdir, ora uzaqdır. Ayda, nə tər eləyək biz bunu? Sən öl, yaxşı. Gördün mü? Topu götürmə. Aya, bu neynir? Maniak topu götürüb o dəqiqə. O nədir? Sibiri çıxdı söhbətin. Alarm veriblər. Gəldilər, qardaşım, bugün bizim öldüyümüz gündür. Qiyamət günü bugündür, bəylər. Qiyamət günü bugündür. Onlar mən heç vaxt vura bilməzi. Mərmi qutarır. Mərmi qutarır. Görürlər. Düşdüyümü görürlər. Bu hazır. Önümüzü aç-aça getməliyik, ancaq mərmi qutarır.
Baxın, mən nəyə qaça-qaça gəlirsən ki, sən elə. Yemot. Yem şey deyə səs edirsən. Gəlirlər ora. Bir dəqiqə. Səfanəni mən haradan tapmayı? Əl bomba, çubuq bomba. Səfanə tapsaq, hər şey mükəmməl. Mondragon kəskin nişancı, deyəsən. Qardaşım, zibilə saldım özümüzü. Mənimi də qutarırı. Qardaşım, biz niyə mərmi sıxıntısı yaşadıq? Biz niyə mərmi sıxıntısı yaşadıq axı burada? Qaç arxıya, oradan silah götürüb gələcəm. Bunun başqa adı yoxdur. Orada. İndi haradaydı bu lənət silah? Allahın bəlası. Haradasan? Burada olmalıydı. O buralarda. Nədir bu? Açdığımızdan şey çıxır. Deyə bunu götürəcəm. Məcburam. Səhər açılır. Amma bax ya. Bu da getdi. Görək. Üstümüzə nətər salıblar, bütün ordunu. Ay, burada səslilik, səssizlik bir şey qalmadı. Mərmilərə bax. Mərmilər tapdım. Alarmı kapadım. İndi haradan tapım o bir söhbəti? O bir söz söhbəti mən haradan tapım indi? Buji deyirdi, nə deyirdi? O da başqa bir parçaydı. Silah istəsən, ədə bildik də bunu. Bir dəfə dedək.
İstəmirəm. Əslində xəritəyə baxıb gedə bilərəm, deyə oradadır deyəsən. Oradadır. Düşmən var orada. Gevir. Bak, bu qəşəkdir. Ayda. Deyə bunu deyirəm. Multiplayer'da bunu istifadə edə bilmirik. Var burada istifadə edək. Pullu silahdır. Kardos 8'in babasıdır. Bəlkə budur. Orada nəyisə göstərir. Ağ var, ha, top uymuş. Hadi. Hər birində bir dənədir bunların deyəsən. Gevir istifadə eləmək istəyirəm. Atdı. Atıymış o. Yaxşı gedir ha. Ama məsələn sizə bir şey deyim də. Mən arada bu belə səssiz durub oynayanda daha çox ləzzət edir. Yoxsa mən sırf hekayeli modu deyirəm ha. Bak bunu. Multiplayer demirəm. Yoxsa danışa-danışa oynayanda. Məsələn belə kəşfiyyat xarakterli oyunda məncə danışmanın adı yoxdur. Mən əslində GVR istifadə eləmək istəyirdim. Gevir. Elə bunlar iki nəfər idi mütləq. Ayda bu silahdan ötürü ölürəm Allah haqqı. Minlik getirsən. 2 kılıç çək. Yürü. Ha bax. Edwards. Getdi kardeşimsan. Burada da gəl batıram görüm nə var nə yox. Manyaka bağlamışam. Belə oyunlarda mən loot edirəm ancaq. Əslində bu loota dayanılı bir oyun deyil, loot sisteminə. Neyliyim? Mən hara gedim mən yazıq. Vallahi mən heç nə fikrim yoxdur. Gedirəm deyə o ağ yerə. Top uymuş. Nə tərşə düşdü. Deyə tapdım oralarda olacaq. Bu yox, bu yox, bu heç. Olsa olsa buralarda olacaq. Deyə bu nədir? Tapdım. Xəritə düzgün göstərmir ha orada. Biraz qənizdir. Elə o yaxşıdır. Qayıt, qayıt, əzizim. Getdik. Allah qayıtdıq.
Aşağı daş, at tullanda oradan. Tank savar bombası. Ne donşir ha. Bizimkileri harda koyup gelmiştik biz. Digər bizimkiləri tap. Mən bilirəm, ha, dərman yanında olmalıdır. Yox, yox, səhv yerdəyik. Səhv yerdəyik. Elə burada at sürməyin özü nə idi sən deyən. Ay, oyun oldu Red Dead Redemption-i. Red Dead Redemption 2 oldu sənə. İndi gəl bizimkiləri tap. Tapa bilmirəm. Hə, özüm tapa bilmirəm. Bizimkilər itibata düşdü. Neyliyim? Mənlik nə var burada? Bax, buranı deyir də. Bax, o tərəfi deyir. Bax, gedirəm. Bax, gedirəm. Bax, düz gedirəm. Buradan tullana bilmir. Orada dairəvi bir şey var. Baba, bax, buralarda deyir dayan. Həh. Allaha. Gəldim, bu da bura. Bizə nəyisə verməyib, bu hardan baxaq? Motor parçalarını ələ keçirt. Keçirtmişik də, əzizim. Parçalar da tapıldı hələ, yazıldı orada. Yox, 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 sən deyən o deyil. Sən deyən yox, o şey deyil. Qalmışam belə. Orada yox. Bura gözətləmə qalasıdır. Bir dəqiqə, biz bura gəlməmişdən qabaq, haradan getmişdik? Haradan gəlmişdik daha doğrusu? Tank buralarda bir yerlərdə olmalıydı. Qardaş, çox maraqlı deyə görəm bu haradadır. Aha! Tapdım ki tankı. Tankı tapmışam ya, amma valla tankı tapmışam, tanklıq bir şey yoxdur. Nə varsa oradadır. Nə varsa oradadır. Yaxşı ki at var ya, atı tapdıq. Təsəvvürün oradan bura qasa-qasa gəlmişəm, axtarırmışam. Xəritədə bir şey parıldayır, deyir ora get. Bax, gedirəm hal-hazırda. Bax, sonra orada dairəvi var. İndi buradan tullana bilməyəsən sən. Deyə o nədir? Allah haqqı. Nə oldu dayı, hamısını tapmışdıq axı biz bunu. Aaa. Sən demə bəyək yazılıbmış, son biri qalıb, eləmi? Mən də onu... Səhv oxumuşam, demişəm ki, axırıncısı da hazır. Bir dənə at oradan tullana bilmirik, fikir verək, günümüzə, saatımıza bax. Ana qarşan, dəli. Gir içəri, əzizim, gir içəri, sinematik gir. Lənət. Başını itirən. Hara getmişdin axı? There's no right way in a place like this.
We'll find one. You're the driver. Qayıtdı. Küt gedir. Komandir küt gedir. Bu da heç bilmirsən ingiliscədir, nədir, o nə aksan deyilə. Edwards'ı deyiləm. Bilmirsən nə aksanla danışsan. Bəlkə də mən belə fikirləşirəm, o pis gədə nə isə eləyib. Ay yox sən öl. Şər atmışıq üstünə. Sorry man. Sorry, bunun üstünə şər atmışdım. Gedirik ölümə. Yeni hədəf. Borlandakı köydən get. That's a cheerful thought. Come on, lads, we've held together this long. Let's not fall apart now. Old Bess has got us this far, and she'll get us all the way if we do our bit. Əzim. Bizi inşallah gələn bölümdə güclü bir dənə tank döyüşü gözləyir. Özü də çox güclü bir dənə çatışmaya girəcək. Orası burası yoxdur detay. Əjdaha bir dənə çatışma, çünki girdik Almanların kəndinə. Almanların mühasirəyə aldığı bir kəndə girdik. Canla başlanarda qırışacaq, özdə nəyi var? Baxıram ki, 50 dəqiqə filan olubdur. 50 dəqiqəni hətta keçib deyə bilərəm. Yəni, bunu da oynasaq da heç var, yəni, mümkünsüz kimi bir şeydir. Mən belə fikirləşirəm ki, heç nə fikirləşmə. Videomu bitirmək istəyirəm. Videonu bəyəndinizsə, bəyənməyi və kanala abunə olmağı unutmayasınız. Bölüm haqqında nə danışım? Heç nə qəşəkdir. Yəni, çox xoşuma gəldi. Yəni, digər bölümə nisbətən bu daha çox xoşuma gəldi. Dedim də mən tank sürmək o qədər də xoşuma gəlməsin, amma onun tam əksinə kəşfiyyat yeri var. Hələ ki, o meşədə var, ha. O nə qrafika, o nə görsəllik. Səslər, ilan, ayrıntılar, dəhşət bir şeydir. Bu at sürməyin də özün nə edəsən dəyəriydi. Oyun ya video barəsində deyim, rəylərdə də fikirlərinizi qeyd etməyi də unutmayasınız. İnşallah Battlefield-in hekayə modunun 3-cü bölümündə görüşənədək.